Qədrin gecəsi Həzrəti Zəhra kimi aşkar. İnsana görə qədri iki cür olar izhar. Bir qədri gecəsi, bir də ki Fatimə meyyar. Allah isə bir məqsədə eylərdi yoxu var. Xəlq etdi xuda aləmi etsin adın iqrar, Peyğəmbər ilə Həzrət Əlidir ona əyyar. Qədrin ona aiddir, onu eyləmə inkar, Həq Fatimədir əxs elə heç olma zülümkar. Həq Fatimədir əxs elə heç olma zülümkar. Bu Fatimədir Fətmədən əla ilə nari, kim etsə zülümkarə qiyam təkcə şüari. Ya Fatimə, səlamullahi əleyha. Əssəlamu əleykə, ya Fatimətə Zəhra.